Oh, que chez. Eh, tiens. Oh. Que chez. Oh. Que chez. Que chez. Ay, caga por nada. Oh. Ay, caga bir şey içi defa. Şimdi kimin xatına fırırıq? Getdik promi da sana xatına. Bir tarafdan da clean rəhlər, 50 kadrodurlu o da. Oha! Qəşək, qəşək. Puma eşofman. Al. Qəşək, Elvin Puma çıxdı Elvin. Canavar səni. Puma çıxdı Elvin, Puma. Puma ən çatın çıxandı rəhlər. Yəni birinci yer... Yəqin bu da o mələk şalvarı ki var, mələk şalvarı kimi gəlir, mələk şalvarının yerinə nə belə bir şey təxmin edirəm mən. Getdi yürəklər, getdi, qəşək, puma, puma şalvarını çıxarda bildik. Pumanı çıxartdıq, pumanın paltarını da çıxartdıq. Qəşək, bu da gələcəyin mələk paltarı da, yəni... İndiyə kimi nətər mələk deyirlər, mələk şalvarı, mələk paltarı. Bu da gələcəkdir də deyəcəklər ki, qaqa, bəlkə profilində puma şalvarı varmı? Getdi yürəklər, əsas məqsəd ağ mələk. Getdi. Bu yürək. Vəy, davam. Əsasım gəlir. Haa, gəlir. Salam, nətərsən, nə var, nə yox? Sağ ol, sən nə var? Baya, Puma bir dənə deyim, baxım hələ. İndi kostasını da giyin. Bəlkə çıxartmıyaq elə, bəsdir bu. Haa? Bəlkə fırlamıyasam. Ay, yox, qaqa, o birin dostu. Birini də Türkün adına bir dənə, onluq fırla görə elə. Türkə dostluğa, yaxın şaxdır. Yaxşı, yaxşı, qovun fırlayın. Getdik qaqa, AP Türkün adına bir dənə onluq. Ekran tıklin rəylər, 50 kadrodurlu o da. Zırt dostum abi. Heç nə vurdu. Getdi Sako, sən adınla. Aha, qəşək. Ey, gətdi qızın işini verdi. Ey, bu da cəhəndən, bu da yaxşıdır. Cəhəndən, biz onlarda... Eydə başqa şeydi. Ağa, bir də Zloyn adına patlat. Görək Zloyn adına. Getdi Zloyn adına. Ya Allah. Nəsə panterdən çıxır ya. Gələk, davamı verdi. Dolay, bir pala da dəməndə. Getdik bərdalı balası sənin adında. Hə, panterə fırlasa, elə də panter elə. Vay, deyən indən sonra vaxtı heç gəlmir. Baqa, təhli fırla, bir iki dənə başqa şeylər fırlı. Nədir, adi şeylər yoxdur, mobillərdən fırla, sonra fırla. Bağaça. Ay, kızıl dantı, kızıl dantı. Kızıl yoktu. Getdi, qaqa, getdi. Ebi niye çıkmır ya? Aaaa. En çatın çıkan da yasam oldu. Qəşəy, qəşəy. Çıxdı. Aaaa, fisiyo. Sən Çıxsa Allah bol hesabdan cürürə buna. Qəşək ürəklər, hamını təbrik edirəm, sizin əyağınızın uğurudur. Sizin bəxtinizdir. Hamısı çıxdı. Həpsi, hamızını aldıq uşaqlar, hamımızını aldıq. Nə var idi, aldıq. Həpsi,